Cəmiyyətdə aclanacaqlı və köməksiz vəziyyətdə olan insanlar, xüsusən də həyat yoldaşı tərəfindən atılmış qadınlar daha çoxdur. Bu qadınlardan biri də Mustafayev və Nərmin Şahmar qızıdır ki, o aclanacaqlı durumdadır və dövlətdən kömək istəyir. Xalqımdan kömək istəyirəm. İmkanı nəyə çatır Allah yolunda? Nə niyyətlə, azından köməkli eləsinlər. Kimin gücü nəyə çatır? Bu körpənin xatirinə, mayu. Körpənin xatirini eləsinlər ki, bu körpəni mən atayım, yəni verməyim uşaq evinə. Analı böyüsün heç olmasa. Atasız böyüyür ama analı böyüsün, anasız da böyüməsin. Yəni gördüyünüz vəziyyət budur. Çox pis vəziyyətdəyəm. İnandım bir insana, dedim arxa durar, dayaq durar. Oldu belə, nə deyim, atalıq da vermir. DNT testi olunsa da belə atalıq vermir. Yeməyinə, heç olmasa geyməyinə, heç nə eləyə bilmirəm. Qalmışam küçələrdə. Pis vəziyyətdə uşaqda, həkimini apara bilmirəm. Özüm də yəni yeriyə də bilmirəm, ayaqlarım da pis vəziyyətdədir. Heç bir şey eləyə bilmirəm. Kömək eləsinlər. Nəyə gücləri çatır? Demirəm ama villa yarasınlar, ev versinlər, maşın versinlər, min versinlər, 2000. Heç nə. Uşağın yeməyinə qədər pul versinlər, manat versinlər, 10 manat versinlər. Uşağın yeməyini düzəldim alın. Uşaqla ortalıqda qalmayayım. Ayrı heç nə istəmirəm valla mən. Heç nə. Dövlətimdən xahiş edirəm. Görürsə, dövlətim görürsə, onun atasına müraciət edirəm. Bu uşağın bu vəziyyətdə heç olmasa utan. Bu vəziyyətdə qalmışam küçələrdə. Bu sənin adına addır. Bu Cavid Abbasovun, Cəliloğlunun uşağıdır ki, bu vəziyyətdədir. Xalqım görsün. Bu vəziyyətdədir bu uşaq. O Cavid ki, indi hüquqşünas işləyir. Restoranlarda pul xərcləyir, amma uşağına bir manat kömək elə. Göründüyü kimi qadın Nalə çarəsiz vəziyyətdədir və eyni zamanda xəstədir. Onun insanlara müraciətini həyəcansız eləmək olmur. Nə yazık ki, nə uşağın atası, nə də sosial dövlətimiz ona sahib çıxır. Ümid edək ki, qadının bu çağırışlarından sonra müvafiq sosial qurumlardan bir dəstək cavabı veriləcək.